həbsə qədər mən tanıdığım Əli İnsanov korrupsioner, demək olar ki, müxalifəti alçaldan, jurnalistləri alçaldan, qərbi alçaldan, hakimiyyətə canla başla qulluq edən və hakimiyyəti hər cür demək olar ki, hakimiyyətə yaramaq istəyən, eyni zamanda öz var dövlətini və eləcə də onun arxasında duran, onu dəstəkləyən deməli, klanın maraqlarını müdafiə eləməyə can atan bir məmur idi. Həbsə qədər. Həbsdən sonra da məmuna münasibətim dəyişmədi. Hesab edirəm ki, Əli İnsanov həbsdən qədər və həbsdəki Əli İnsanovun və həbsdən sonrası Əli İnsanovun arasında ciddi bir fərq var. Heç bir fərq yoxdur. Mən hesab edirəm ki, təbii ki, hər bir adam islah oluna bilər. Demək olmaz ki, tutaq ki, əgər sən sənin keçmişində müəyyən qaranlıqlar varsa, sən islah olunmamısan. Hər bir adam islah olunmaq üçün şansı var, vaxtı var və hər bir adam özü üçün demək olar ki, yol seçə bilər. Ancaq adam müdrikləşmə zamanı gələndə, müdrikləşmə onun mərhələsi gələndə o fərqli adam olur. Misal üçün, türmədən azadlığa çıxan Əli İnsanovun, demək olar ki, İnsanovu daha müdrik bir insan gözləyirdik biz. Baxmayaraq ki, biz, misal üçün, mən o həbsdə olduğum müddətdə onu görüşməmişəm. Və baxmayaraq ki, cəza çəkmə məsələlərinə getmişdim, onunla görüşməmişdik. Məhz onunla görüşməmişdim. Ancaq başqa məhbuslarla görüşmüşdüm. Və mən görürdüm ki, fikirləri dəyişən, islah olunan məhbuslar var. Və yenə deyirəm, Əli İnsanov üçün də biz müraciət eləmişdik hüquq müdafiəçiləri prezident aparatına, prezidentə, əfv komissiyasına. Yəni, öz iclaslarımızda deyirdik ki, axsaqqal kişidir. Cəzasını çəkib, başa düşüb, səhvini bəlkə də indi ola bilsin ki, etiraf eləməyib, eləməyib, öz işidir. Ancaq biz deyirik ki, yəni artıq adam cəzasını alıb, bunun cəza çəkmə məsələsində qalmasına ehtiyac yoxdur. Yəni, vəziyyət belə gətirdi. İndi adam, ona görə mən hesab eləyirəm ki, deməli, onun demək olar ki, siyasi baxışları və onun demək olar ki, şəxsiyyəti və keçmişi bu öz işidir. Mən buna qarışmıram, öz işidir. Ancaq mən deyim ki, misal üçün, adam təbii ki, keçmişi insanları heç vaxt tərk eləmir. Keçmiş hər dəfə xatırlanır insana. Yəni, ola bilməz ki, yəni, vaxtı ilə hər şeyi inkar eləyən adam və yaxud hər bir şeyi alçaltmağa, təhqir eləməyə maraqlı olan adam bu günləri həmin o alçaltdığı, təhqir elədiyi adamlarla dost olsun.